15 ildən artıq soy production'ın aparıcısı, siması olmuşdu və bizim hazırladığımız bütün verilişlərdə demək olar ki, özünün bir aparıcı kimi, seriallarda bir aktrisa kimi sınamış, göstərmiş və tamaşaçı tərəfindən böyük uğurlar qazanmış, tamaşaçı alqışlarını qazanmış bir insan və sonuncu günə qədər keçən həftə bizim seriallı çəkilişində idi. Yani dayanmadan deyirdi ki, mən ancaq işləməliyəm, işləməliyəm, işləməliyəm və mənə heç nə olası deyil və biz də həqiqətən biz də inanırdıq ki, yani bu bir keçib gedəcək də bundan. Çox heyif. Çox heyif ki, belə bir yaşında, belə bir zamanında, belə bir vaxtında, belə bir dövründə, hansı ki onu bugün parlayan və öz sözünü deyən bir dövründə bizdən vidalaşdı. Və həmişə bak, gördüyüm bu insanların onu görəndə üzləri gülür, topmuş bacı deyər, indi hamısının gözündə yaşıyor. Bu yani bunu heç kim qəbul edə bilmir. Çox heyif. Allah rəhmət eləsin. İnanmazdım ki, mən topuş bazı üçün bu sözü deyəcəm.